Ruhumu tapıb çıxartmağı gələyindən başla. Bütün bədənim ölə bilər mənim tək beynimdən başqa. Gəl danışım sənə insultdan, içkilərdən, nevrozumdan. Demək əsr şairlər ölüb qaraciyər sərrozumdan. Şeytan çıxdıya məqbərələr dağılan sərdabələrdir. Sirli ait sandıq uğrunda gəbərən sərkərdələrdir. Saxta övliyaların hədislərinin xurafatları. Cahili avamlıqdan başkəndin əhvalatları. Ya da ki körpənin dünyaya necə gəldiyini bilməsidir. İfritələrin xəyanəti, fahişə qadının hiləsidir. Süni xrizantem, gözyaşı və qucaq göstərər. Yumruq dünyanı, bəşər övladını üç bıçaq göstərər. Arzuların rəqviyəmi, qələm kağız təkinə dəniz. Bozqurdun yaşamağının turan olduğu təkinə dəni. Şirin kaprizləri tuşlanıb qəlbimə silah kimi. Dilimdən düşmür müminin dilindən bismillah kimi. Mənim sevgim qibləgah, Tac Mahal Ayasofyadır. Mənim sevgim sevgidən də müqəddəsdir, paranoyadır. O qədər pak və safdır, həsəd aparar iblislər. İnsanlar reallıqlar yaşadırsa məni hisslər. Bəs onda kim gizlər, nəmli gözləri pəncələrimdən. Sən danış bəlkələrindən, mən danışım məncələrimdən. Həqiqətin bəlasından danış göstər xətasını. Şeytan gəldi, hər kəs gözləyirdi xaç atasını.